Şəkər xəstələri oruc tuta bilər, heç kimin din inancına müdaxilə etmək doğru deyil. Bu sözləri endokrinoloq Lalə Alcan Səhiyyə televiziyası ilə Xəzər FM-in bir gəlayəsi olan radioterapiya verilişində deyib. Kimsənin dini inancına müdaxilə etmək olmaz. Əgər mən bugün xəstəni müalicə eləyəndə, özəlliklə ən çox diqqət yetirdiyim, hər kəs bütün xəstələr bunu deyə bilər, mən çalışıram günorta saatlarında kimsəyə dərman yazmayı. Özəlliklə kişilərə. Yəni, bir kişiyə günorta dərman, günorta dozasına dərman yazmaq, 10% kişidir ki, çox həssas yanaşır günorta dərmanını içəcək. 90% kişiyə günorta sən dərman yazmırsan, sonra dərman içilməyəcək. Çox məntiqsiz yanaşmadır. Günorta xəstəyə kişi xəstələrə dərman yazmaq. Yəni, qadın, yəni gündə 2 dəfə. Dərmanın qəbulu gündə 2 dəfə ol. Əgər bir dərmanın qəbulu gündə 2 dəfədirsə, hansı şəkər xəstələrində gündə 3 dəfədir? Gündə 3 dəfə dərman qəbul edən şəkər xəstəsi çox nadirdir və o ağır və şəkərdən ziyadə onun daha başqa xəstəlikləri də var. Onun oruc tutmağa onsuz qalı yoxdur. O tutmayacaq. Amma bir insanın şəkərli diabeti var. O səhər yeməkdən öncə bir tablet qasını tabletini içir. Axşam yemək vaxtı bir tabletini içirsə, eynən bunu iftara və ya imsağa bölə bilər. Dərmanlarını istifadə edə bilər. Təbii ki, onun orqanizması ac qalmağa müsaiddirsə. Bunun dərmanla bir əlaqəsi yoxdur. Lalə Alcan, azsaylı uşaqların da, bir çox xəstəlikləri olan yaşlıların da oruc tutmağına qadağa qoymadığını, insanların bir müddət qida qəbul etməməyində sağlamlıq üçün heç bir təhlükə görmədiyini bildirib. Səhiyyə televiziyası ilə Xəzər FM-in birgə layihəsi olan radioterapiya verilişində doktor uzun illər səhər yeməyinin qəbulunun vacibliyi barədə mifləri də dağıdıb. Verilişin tamamını Səhiyyə televiziyasının YouTube kanalında izləyə bilərsiniz.